Əmək müqaviləsi nədir və bu sənədə əsasən sınaq müddəti nə qədər ola bilər? Əmək müqaviləsi işə götürənlə işçi arasında fərdi qaydada Azərbaycan Respublikasının Əmək Məcəlləsi ilə müəyyən edilmiş formada bağlanan əmək münasibətlərinin əsas şərtlərini, tərəflərin hüquq və vəzifələrini əks etdirən yazılı müqavilədir. Sınaq müddəti adətən yeni işə başlayanda təyin olunur. Azərbaycan Respublikasının Əmək Məcəlləsinə əsasən əmək müqaviləsi bağlanarkən tərəflərin razılığı ilə işçinin peşəkarlıq səviyyəsinin və müvafiq əmək funksiyalarının icra etmək bacarığını yoxlamaq məqsədi ilə sınaq müddəti müəyyən edilə bilər. Sınaq müddəti yalnız əmək müqaviləsində aydın şəkildə göstərildikdə tətbiq edilir. Əgər əmək müqaviləsində sınaq müddəti barədə qeyd yoxdursa, həmin əmək müqaviləsi sınaq müddəti olmadan bağlanmış hesab olunur. Müddəti 6 aya dək olan əmək müqavilələrində sınaq müddəti ən çoxu 2 həftə müəyyən edilə bilər. Digər hallarda, məsələn, müddətsiz və ya 6 aydan çox müddətə bağlanan əmək müqavilələrində sınaq müddəti 3 aydan artıq ola bilməz. İşçinin üzürlü səbəbdən, məsələn, müvəqqəti əmək qabiliyyətini itirməsi, məzuniyyətdə olması və digər hallarda işdə olmadığı müddət sınaq müddətinə daxil edilmir. Sınaq müddəti ərzində tərəflərdən hər hansı biri digər tərəfi ən azı 3 gün əvvəl yazılı şəkildə xəbərdar etməklə əmək müqaviləsinə xitam verilə bilər. Əgər sınaq müddəti başa çatdıqdan sonra əmək müqaviləsinə xitam verilməyibsə, işçi sınaqdan keçmiş hesab olunur və əmək münasibətləri ümumi qaydada davam etdirilir.